Vətən müharibəsi iştirakçısı leytenant Nəbizadə Rüfət Ağayar oğlu intihar edib. Bu barədə Qafqaz İnfoya hərbçimizin atası Ağayar Nəbizadə məlumat verib. Onun sözlərinə görə hadisə ötən gün Bakının Novxanı kəndi ərazisində qeydə alınıb. Leytenant Nəbizadənin intiharına psixoloji vəziyyəti səbəb olub. Oğlun müharibə vaxtı 2 dəfə kontuziya almışdı. Amma bunu qeydiyyata saldırmamışdı. Çünki arxaya qayıtmağı özünə sığışdırmırdı. Müharibədən sonra isə psixoloji problemləri üzə çıxdı. Aydın məsələdir ki, müharibədə gördükləri yanda dostlarının şəhid olması ona çox pis təsir etmişdi. Psixoloji problemlərinə görə bir aydan çox daxili qoşunların hospitalında yatdı, bir neçə psixoloq yanında apardı. Amma həkimlər deyirdi ki, Rüfət bütün olanları şüur altına yeridi, belə nevroloji problemi yoxdur. Dünən günortadan sonra əlaqə saxlaya bilmədi. Axşam xəbər gəldi ki, bəs belə bir hadisə baş verib deyə Ağayar Nəbizadə bildirib. Allah rəhmət eləsin.